Bugün Azərbaycan şairi, yazıcı, alim, mütəfəkkir, tərcüməçi, yazdığı Gülüstane İrəm əsəri ilə Azərbaycan tarixşünaslıq elminin əsasını qoyan Azərbaycanın ilk tarixçisi Abbas Qulu Ağa Bakırxanov haqqında danışacağıq. Abbas Qulu Ağa Bakırxanov 1794-cü il iyunun 21-də Bakının Əmircan kəndində dünyaya göz açır. Anası Sofiya xanım Gürcü qızı olsa da müsəlmanlığı qəbul etmişdi. 8 yaşına qədər Bakıda yaşayan Abbas Qulu uşaqlığının ilk dövrlərini Ramana, Maştağa, Əmircan və Balaxanı kəndlərində keçirir. Atası Mirzə Məhəmməd xanlıq taxtı uğrunda öz əmisi oğlu Hüseyin Qulu xana məğlub olduğundan məcburiyyət qarşısında ailəsi ilə birlikdə Qubaya, yaxın qohumu Fətəli xanın ona bağışladığı Əmsar kəndinə köçməli olur. Abbas Qulu ilk təhsilini Qubada alıb. O, az müddətdə ərəb və fars dillərinə mükəmməl yiyələnib. 1819-cu ildə Qafqazın o zamanki baş hakimi general Yermolov tərəfindən Tiflisə çağırılaraq şərq dilləri üzrə tərcüməçi təyin olunub və 26 il bu vəzifədə çalışıb. Rus və Qacar dövləti arasında imzalanan Gülüstan və Türkmənçay sülh danışıqları zamanı tərcüməçi kimi iştirak edib. Abbas Qulu Ağa Bakırxanov Tiflisdə Mirzə Şəfi Vazehin təşkil etdiyi Divani Hikmət adlı ədəbi məclisdə iştirak edir və onun tərəfindən hədsiz dərəcədə bəyənilir. Bu ki, məclislərdə iştirak etməsi onun bilik dairəsinin genişlənməsinə səbəb olur. Tiflisə gələn Rus şairlərinin, səyyah və alimlərin əsərlərini öyrənməklə yanaşı, Bakırxanov öz şeirlərini də onlara təqdim edirdi. Bakırxanovun şeirləri dərinliyinə görə elm sənət adamlarının diqqətini özünə cəlb edirdi. Və təsadüfü deyildi ki, o zaman Tiflisdə yaşayan Alman şairi Friedrich Bodenstein öz Şərqdə Min Bir Gün adlı əsərində Mirzə Şəfi Vazeh və Abbas Qulu Ağa haqqında bəhs edərkən onun şairliyini yüksək qiymətləndirir və hətta şeirlərinin bir neçəsini Alman dilinə də tərcümə etmişdi. Xüsusilə Tatar Nəğməsi adlı şeirinin rus dilinə tərcüməsi müəllifinə böyük şöhrət qazandırıb. Bu şeiri Abbas Qulu Ağa ilə yaxından tanış olan polyak şairi Lada Zablotski də polyak dilinə tərcümə edib. O zamanlar Tiflisdə yaşayan şair Polonski bu şeiri polyak dilindən rusçaya yenidən tərcümə edərək 1847-ci ildə Zaqafqazki Vestnik qəzetində nəşr etdirib. 1851-ci ildə isə özünün bir neçə şeir adlı kitabçasına daxil edib. Bir jurnalist kimi Tiflisski Vedomosti, Zaqafqazski Vestnik, Qafqaz qəzetlərinin fəaliyyətində iştirak etmişdi. Şair Abbas Qulu Ağa Bakırxanovun Ağıldan Bəla əsərinin müəllifi Qribayedovla tanışlığı onların hər ikisinin yaradıcılığına müsbət təsir göstərib. Qribayedovun öz əsərlərinin ilk variantını Bakırxanova oxutması və onun fikrini öyrənməsi Abbas Qulu Ağanın hələ gənc yaşlarında çox dərin biliyə və hörmətə malik olduğunu göstərir. Bakırxanov Rusiya və Avropanın böyük şəhərlərini gəzib dolaşsa da, Misra mədəni məclislərdə iştirak etsə də, onun qəlbi daima doğma vətəni üçün çırpınır.
özünün yazdığı Xəyalın Uçuşu poemasında vətənə olan sevgisini, həsrətini ürək yangısı ilə təsvir edir, vaxtıkən yaşadığı kiçik Əmsar kəndini böyük şəhərlərdən üstün tuturdu. Şeirlərini qüdsi təxəllüsü ilə Azərbaycan, Ərəb və Fars dillərində yazırdı. Azərbaycan elm tarixində özünə məxsus yeri olan Abbas Qulağa Bakıxanov Qanuni Qüds, Təxsübül Əxlaq, Gülistani İrəm və digər əsərləri ilə dünya şöhrəti qazanıb. Dil, coğrafiya, tarix, məntiq, psixologiya və digər elmlərə aid olan əsərləri onun hər tərəfli bir alim olduğundan xəbər verir. Onun birinci əsəri 1828-ci ildə Fars dilinin qrammatikasına aid yazdığı Qanuni Qüds əsəridir. Fars dilinin qanunlarını öyrədən bu əsər müəllifin kiçik, lakin dərin məzmunlu girişindən hərflər, kəlmələr və cümlə adları altında ayrı-ayrı üç fəsildən ibarətdir. Ən böyük elm əsəri isə Azərbaycan və Dağıstan xalqlarının tarixinə aid olan Gülüstani İrəm əsəridir. Müəllif əsəri yazarkən bir sıra arxeoloji tədqiqatlar aparmış, tarixi abidələrdən, köhnə binaların qalıqlarından, sikkələrdən, milli əfsanələrdən, dini kitablardan, yaşlı nəslin nağıl və rəvayətlərindən, səyyahların yol qeydlərindən, Gürcü və Ləzgi səlnamələrindən, Şərq mənbələrindən, qədim Yunan, Roma, Azərbaycan, Rus alimlərinin əsərlərindən istifadə etmişdi. Bakıxanov Bakıda dünyavi müsəlman məktəbi açmaq üçün 1832-ci ildə layihə tərtib edir və onu o zamanki Qafqaz canişini Rozenə göndərir. Lakin yerli millətlərə və onların mədəniyyətinə pis münasibət göstərən Rozen bu layihəyə etinasız yanaşır və layihə onun şəxsi arxivində yatıb qalır. Bakıxanovun tərtib etdiyi bu layihə hal-hazırda Moskva Dövlət Tarix Muzeyinin Baron Rozen fondunda saxlanılmaqdadır. Bakıxanov Rus qoşununda hərbi xidmətdə olduğu zaman hərbi texnikanı dərindən mənimsəyib, ona həvalə olunan bəzi mühüm tapşırıqları rəşadətlə yerinə yetirdiyi üçün dəfələrlə orden və medallarla təltif edilib. Polkovnik rütbəsinə qədər yüksəlib. Ancaq yaradıcılıq hissi onu ömrünün son illərində hərbi xidmətdən ayrılaraq ərsəyə gətirdiyi əsərlərini bir yerə toplayıb nəşr etdirmək işi ilə məşğul olmağa vadar etdi. Abbas
Abbasqulu Ağa Bakıxanovun şeirləri külliyyatına daxil olan əsərləri müxtəlif vaxtlarda yazıldığına görə məzmun etibarilə bir-birindən fərqlidir. O, klassik şərq poeziyasının, xüsusilə Cəlaləddin Rumi kimi böyük şairin təsiri ilə şeir yazdıqda panteizmə meyl edir. Mütərəqqi Rus ədəbiyyatının təsiri ilə yazdıqda isə onda realist meyllər güclənir. Buna görə də Bakıxanovun ədəbi yaradıcılığına bir tərəfli yanaşmaq olmaz. Elə onun dünya görüşündə, yaradıcılığından nəzərə çarpan ziddiyyətlər də onun fərqli bir biliyə, düşüncəyə sahib olduğundan xəbər verir. Şairin Xəyalın Uçuşu, Avropa Məclisi, Ərzə Əhval kimi avtobioqrafik əsərləri daha çox oxunub araşdırılıb. Şair əsərlərində qürbət acısından, vətən həsrətindən, məhəbbət və dövrünün ictimai ədalətsizliyindən bəhs edib və bunu çox gözəl formada nəzərə çarpdırmağı bacarıb. Bülbül ilə qarğanı gör salırlar bir qəfəsə. Fərq qoyulmur bu dünyada məhəbbətlə həvəsə. Təəssüf ki, bu ömrümüz boşa gedir anbaan. Nə xeyir işə sərf olunur, nə sevgiyə, ahaman. Zəmanə min bəla verir, ürəyimi qanadır. Üzümdəki allıq mənim, ürəyimin qanıdır. Şairin məzmunca dərin, formaca gözəl olan şeirləri və düzgün fikirləri 19-cu əsr Azərbaycan poeziyasının görkəmli simalarından birinə çevirir. 2011-ci ildə tarixçi şair Abbasqulu Ağa Bakıxanova Sabuncu rayonu Bakıxanov qəsəbəsində tarixi şəxsiyyətin adını daşıyan parkda abidə ucaldılır. Heykəltaraşlıq əsərinin müəllifi isə Azər Musayevdir. Hər bir sənət əsərinin yaradılmamışdan əvvəl heykəltaraşlar uzun müddət müşahidələr aparırlar və tarixi şəxsin şəxsiyyətin obrazını yaratmaqdan ötürü isə mütləq vacib məqamlardan biri onun dövrünə mənsub olan geyim nümunələrin, dövrünə mənsub olan bir çox aksesuarların müəyyən edilməsi və onun şəxsiyyətinə olan, onun əsərlərini, sənətlərini olan bir xüsusiyyətləri müəyyən etmək lazımdır. Və bu nöqtəyə nəzərdən Azər Abbasqulu Ağa Bakıxanovun dövrünə aid olan geyim nümunələrindən, həm onun orduda aldığı medalların əks edilməsi və digər xüsusiyyətləri yerinə yetirmişdir. Heykəl kompozisiya quruluşunda yəni oturaq vəziyyətdə yerinə yetirilmişdir. Kürsi ilə figur arasında olan nisbətlər, yəni münasibətlər uyğunluq təşkil edir. Amma buna baxmayaraq, hər bir heykəltaraşlıq əsərləri mütləq ətraf mühitlə əlaqəli yaradılmalıdır. Çünki ətraf mühitin əlaqəli qurulması heykəltaraşlıq əsərinin baxımlı olmasına gətirib çıxarır. Bu da memarlıqla heykəltaraşlıq əsərlərinin sintezini təşkil edilməsi vacib məqamlardan biridir. Və bu heykəl nümunəsində bizlər bu nüansların yəni pozulduğunu görürük. Ümumiyyətlə, müstəqillik əldə edəndən sonra bir çox heykəl nümunələrimizdə belə bir problemlərin olduğunu görə bilirik. Və bu xüsusiyyətləri əks etdirən heykəltaraşımız isə təbii ki, yaratdığı əsəri məkana uyğun yox, emalatxanada yaradıb və onun sonrakı dövrlərdə isə verilən, yəni bu parkda Abbasqulu Ağa Bakıxanovun adını daşıyan parkda ucaldılması əsas götürülmüşdür. Günəş gizləndisə qarə buludda, Ruhi canan ışıq saldı turabə. Sə
Salıbdır laləyə sümbüldən örtür. Üzə bax ki, özün salmış niqabə. Bu bəzmə qüdsi, sən biganəsənmiş. Səni burada alan yoxdur hesabə. Azər yəni Musayevin də yerinə yetirdiyi bu heykəl əsərlərində, yəni kompozisiyanın bir qədər yəni oturaq, fikir aləminə dalmış tərzdə verilməsi sanki Abbasqulu Ağabakıxanovun öz əsərlərinin yazılması bir məqamının üzə gəlməsindən, ərsəyə gəlməsindən kimi qiymətləndirilir. Və bu obrazın mən deyərdim ki, kompozisiya baxımından bir qədər də yəni oturmuş bir vəziyyətdə yerinə yetirilməsi, paltarlarına olan o drapropkaların, o keçidlərin verilməsi, o plastik həllin nüansları yəni əsərdə bir qədər sakitlik hissi yaradır. Yəni bu əsər yəni o monumentallıq baxımından yox, dəzgah baxımından olan xarakteri özündə ehtiva edir ki, və bu xüsusiyyətlər həmən əsərdə öz əksini tapır. Və Abbasqulu Ağabakıxanovun yeganə Azərbaycanın, yəni paytaxtı Bakı şəhərində olan bu abidəsi, obrazı zaman kəsi nöqteyi nəzərdən, yəni ətraf mühitdə olan o ağacların böyüməsi, digər yəni yenidən qurulmasında bir qədər yəni kiçik hiss olunur. Amma onun kiçikliyi yox, mən deyərdim ki, onun o bədii dəyərliyi, bədii xüsusiyyətləri hər zaman böyüklüyün qoruyub saxlayacaqdır. Yəni çox qısa bir ömür sürməsinə baxmayaraq onun yaradıcılığı çox geniş olmuşdur və bu yaradıcılıqdan qidalanan heykəltaraş onun yaratdığı bu heykəl nümunəsində çox dəyərli bir əsər mən deyərdim ki yerinə yetirmişdir. Məhz Azərin də rəssam ailəsində doğulub böyüməsi onun sənətinə olan hörmətinin, vurğunluğunun bariz nümunəsi kimi qiymətləndirilir. Abbasqulu Ağa Bakıxanov 1847-ci ildə Məkkədən Mədinəyə gedərkən vəba xəstəliyinə tutularaq vəfat edir və elə orada da dəfn olunur. Təəssüflər olsun ki, onun məzarından heç bir iz qalmayıb. Lakin onun xatirəsi əbədi olaraq qəlbimizdə yaşayacaq.